Salam olsun dostlar, necəsiz? Deməli, bundan qabaqki videoda bir sual vermişdim. Kim ona cavab verməyibsə, xahiş edirəm videoya baxıb cavablandırsın. Kim cavab veribsə, ona dərin təşəkkürümü bildirirəm. Və deyirəm, çox sağ olun. O arada pirilər onu göstərir, yoxsa neyinir? Bu niyə siqnal verir? Hə, mənə verir. Hə, heç nə. Heç bir şey. Hava bulutlu deyil. Örgəçdiyimiz kimi son vaxtda. Hava çox gözəldi. Gün çıxıb. Amma bir balaca elə bil ki, külək var yenə də. Bu son vaxtlar yağışla külək dirəşib və heç cür imkan vermirlər ki, yay gəlsin. Amma külək olmasa bomba kimi də isti olar. Yavaş yavaş o arada tıxaclar ucu başlayır. Hələ ki yol boşdur, görək gedək tərəfə nə? Üzeyvə tərəf. Son vaxtlar baxıram bu moped və skuterlarda, yəni nömrəsiz olan iki təkərli moto və skuterları dəhşət çox saxlayırlar. Yoxlayırlar sənədlərini. Oh, o tərəfə bax, elə bir ki, yağış yağacaq. Sənədlərini yoxlayırlar. Nə bilim, 50 kubdursa, 49 kubdursa sənəd tələb edirlər, təsdiq edən. Sonra da şəxsiyyət vəsiqəsi istəyirlər. Vəbşim, belə baxıram, düşüblər üstlərinə yavaş-yavaş. Nömrəli motosiklet olanları saxlayırlar. Onlarda da sənədlərini yoxlayırlar. Keçə bilirik. Yol versəydilər, keçərdik. Hə, sağ ol. Hə, baxıram, son vaxtlar reyt mi deyim, yoxlama mi deyim, çoxalıb son vaxtlar. Sezon gəlir deyə, qəzalar olmasın deyə belə piri mənə yol verəcək. Hə, piri gözlə. Sağ ol. Görürsünüz də, motonun özəlliyi ondan ibarətdir ki, tıxac oldu olmadı. Biri var dayanasan, biri də var ki, yenə də yavaş-yavaş, xırda-xırda hərəkət edirsən və normallıqda oturub gözləmirsən. Bu neynəmək istəyir, bax. Qəza işıqla yandırıb bilmirsən. Sağa gedir, sola gedir, düz gedir, hara gedirsən, qay qardaş. Ay qəqəş, orada kanala abunə olun, like qoyun, komentlərinizi yazın, dostlarınızla paylaşın, əgər istəyirsə, əgər maraqlıdırsa, çalışaq, maraqlı bir şeylər çəkək. Bax, saxlayıb, bax, bu dəqiqə hərəkət soxa soxdu da, bax, saxlayıb, müştəri mindirir, heç nə, okey. Hər etlərlə bağlı, fikir verirəm bir çox paylaşımlar Facebook qruplarında. Bir dost tanışlarda deyirlər, dəhşət çoxalıb reytlər. Yəqin başlayacaqlar, nəsə qanunda dəyişiklik eləmək istəyirlər. O 49 kubla, 50 kubla bağlı bir dəyişiklik eləmək istəyirlər. Yəni sənədləşdirmək istəyirlər. Belə deyək də, 49 kub sürürsən və yaxud 150 kub və yaxud 110 kub sürürsən, fərqi yoxdur. Nə olur olsun, həm kateqoriya, həm nömrə olmalıdır. Sadəcə, yəni bu proses necə olacaq, bu mənə maraqlandırır. Bir tərəfdən deyirsən, yaxşıdır, bir tərəfdən də deyirsən ki, yaxşı, bu necə olacaq, bu 49 kub onsuz da gedmir də bunlar. Çox vaxt 49 kub alırdılar, düzdür, var, 150 kub da var, avtomat qarovka olan kitayski. Motolar, onlar misal üçün 150 kub, 110 kubdur, 125 kubdur, sənətdə misal üçün 49 yazılır da onlarda. Yəni rəsmi belə rəsmiləşdirib, mağazada belə verir və heç bir, belə deyək də, dövlət qurumu ona heç deyə bilmir. Çünki bu qabağcadan belə rəsmiləşdirib. Yaxşı, onlar necə olacaq?
ne tepkisiz var, o da bilinmir. Yani maraqlıdır. İsteyirlər nəsə eləmək, sadəcə bilmirsən də. İndi fikirləşirsən ki, eşitdiyimə görə də, yəni A1 kateqoriyası lazım olacaq skuterlara və bu 49 kubdan tutmuş, belə deyək də bu, bundan qabaqki nömrəsizlər olanlar. Yəni, A1-dəki almaq üçün özünüz başa düşürsünüz də, yəni proses necədir? Heç asan deyil, həm maddi, həm mənavi. Mənavi cəhətdən gələk, özün hazırlaşarsan, vaxt ayırasan, indi bax bu çatdırılma xidmətində işləyənlər. Bu proses necə olacaq? Biraz qalır sual altında. Bilinmir. Yəni, əksəriyyəti baxırsan ki, misal üçün, mənim də sürücülük vəsiqəm olmayanda, ilk skuter sürəndə, məndə də nömrəsiz idi. Birinci 49 kub idi, sonradakı 110 kub idi, amma yəni 49 kub sənədi ilə idi o da. Rəsmi mağaza sənəti idi, yəni heç kim ona ilişib, nəsə bir söz deyə bilməzdi, çünki hər şey rəsmi. Motor, kuza bandı, motor, kuza nömrəsinə qədər hər şey uyğun idi. Bax, belə şeylərdən çox zəhləm gedir də, hər dəfə də deyirəm, siqnal da verirsən, abratın da siqnal verir, yəni ki, nədir? Canı vazardır, görmürsən, yola çıxıram, soluna baxmır da, yəni görür ki, motodur, fikirləşir, kəşir, özü bilərsən, belə şey olun, nonsu Range Rover sürürsən, gəl otur indi ikinci sidin qədər. Deməli, yolun sağı ilə sürürsən, yol vermirlər. Solu ilə sürürsən, deyir, sağla sür. O bir dənə şakal var idi videoda məndə. Mercedes sürən şakal. Onun kimi bir şeylər də. Hansı ki, özü güclü də sürəndə axı. Elə səhv də başqasını da axtar. Nəsə, fikrim yayındı, davam edirik. Bu 50 kub məsələsi məni maraqlandırır və bu sənədsiz olan motorlar, yəni şərait yaradılacaq, yaradılmayacaq, bir təlim olacaq, nətər olacaq o proses, yəni sizin fikirinizdə, yəni çox maraqlıdır, komentlərdə yazın, oxuyaq, bəlkə bir düzgün bir şeylə biz başa düşək də, yəni proses nətər olacaq, yəni sizcə, mənim sualım oldu. Bu parkdan da xoşum gəlir, bir gün gələ bir parka gəlir, Nizami Gəncəvi parkı, əvvəl burada Luna Park idi, bu Afan yanında. Çox xoşuma gəlir park, yuxarıdan baxanda binadan da, qəşən bir dənə parkdır belə. Kuryerlər baxırsan belə bir döy günü yağışda, suda, yəni nə qazanırdı ki o gəlsin indi yenə təzdən pul ayrılsın. Düzdür, mən bir söz demirəm. Çox vaxt baxırsan ki, əksəriyyətin ömrəsiz olanlar pis sürür, qayda pozur. Təhlükə başqadır, qayda başqadır. Onsuz da Tərlan qardaş dediyim kimi, elə sürücü yoxdur ki, qayda pozmasın. Mən səninlə tamamilə razıyam, Tərlan. Bilmirəm, indi baxırsan mənim videoma yox, amma o sənin o sözündən çox razıyam. Mümkün deyil, mən maşın da sürürəm, idarə edirəm. Yəni, haradasa demirəm, sən bilərəksən pozursan. Yox, haradasa görmədin, sağımı buraxmadın və yaxud fikir vermədin, nə bilim, fikirli oldun, qırmızıdan keçdin və yaxud fikirli oldun, səhv döndün. Yəni, normal insan bir prosesidir. O, belə bir şey var, belə bir söz var. Kim səhv eləmir, soruşurlar. Deyir ki, səhv eləmir o adam kim ki, heç nə eləmir. Yəni, heç nə eləmirsənsə, təbii ki, sən səhv də eləməyəcəksən. Sən heç nə ümumiyyətcə eləmirsənsə, sıfırdır sənin hərəkətin. Ona görə, hamı, bütün adamlar, hamı, bütün sürücülər, adamlar deyəndə ki, hə də, ümumiyyətcə, adamdan da söhbət gedir. Ümumiyyətcə, səhvsiz insan yoxdur. Amma ki, biri var, bilərəkdən, yəni əks yolla, o bir dənə video vardı, MotoPro qrupunda Facebookda paylaşmışdılar, Alex paylaşmışdı ki, protiv sürür, bax bu yolu idi arasa, yol istiqaməti buradandı, o da oradan sürür, basır protiv. 50 kubdur, tufan idi, nə idi, düz deyə, çörək qazanırsan, bir şey eləmirsən, söhbət ondan gelmir, çörək qazanırsan, qazan. İlk növbədə sən özünə təhlükə yaranırsan. Gəldi, biri vırdı səni, səhv səndə, oturdun, uzandın evdə bir ay, nə bilim, 10 gün, 5 gün, 15 gün, ayağın sındı, əməlin sındı, oran sındı, buran sındı, başın əzildi və ya Allah eləməsin, ölüm oldu ortalıqda. Hə, kim qazandı? Nə sən qazandın, nə də o birisi sənə vuran bədbaxt. Amma hal ki səhv səndə olur da.
Ona görə o halları çox olub deyə, hallarla çox rastlaşıblar. İndi də şey ediblər. Konkret düşüblər üstünə ki, ücə sezondur, yenə reydlər başlayır. Nərimanovda o günlərə baxıram, reyd idi, velosiped sürənlərə, dəm, skuter sürənlərə, bu nədir, yol dayanır belə, hə. O nəfis dayanır burada yox. Hə, çirpik görürsünüz, bax, o bir videoda dediyim kimi, dəhşət buranın svetoforu çox, çox alıb, dəhşət də, yəni mümkün deyil. Gör nə qədər biz yol getdik, yenə gəldik, dirəndik svetofora. Tak, burada biz keçməliyik sağa, çünki mən burdan qayda pozuntusu eləmək istəmirəm. Yəni ki, heç istəmirəm qayda pozuntusu, ona görə dən keçək, sonra da təzindən solla davam edirik. Hə, bax bu küçədə də, bu, ay, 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 piriyə bax, giriblər. Nə oldu piri sənə? Vay vay, arxa qabaq. Vay, bir dənə, iki dənə piri. Hə, pirilər də ki, qan edir. Svetoforlara gələndə, bu tıxac, düzdür, bu indiki tıxac svetofora gedə deyil, piriyə görə idi. Amma baxıram, axşam saat 6-dan sonra işdən qayıdırsan, görürsən ki, 4 dənə svetofor, birinə düşdün qırmızıda, vəsə, o birisilərə də düşürsən. Piyada keçidi də okey, başa düşürəm, amma nə tərsə təmzimlənməlidir ki, sən burdan tərpəndirsən, getdin qabaqdakı svetoforda da düşməyəsən də tutacaq. Yəni, burdan tərpəndin, ora geyirsən, təzdən sürətini azaldırsan, gedib burada da bir 30-40 saniyə durursan, arxandakı sən qabağındakı 30-40 saniyə, təzdən bir 2 saniyə sən yuvatdın, getdi arxaya çıxdı 1 dəqiqə, nə bilim, ondan obrisinə çıxdı 2 dəqiqə, ondan 15 cərgə arxaya çıxdı, nə bilim, 3-4 dəqiqə, vəssalam, oldu çıxacıda daha önce. Başqa nə lazımdır ki, söv, oldu, sürət azalır, yəni, sürə bilmirsən rahat. Keçək biz yavaş yavaş qabağı dayanmaqla. Yaşıl yandı, yavaş yavaş biz tərpənək. Bax, görürsünüz qabağdakı tərpənib yaşıldı. Gör nə qədər arxaya. Arxadakı bir 2 saniyə, 3 saniyə geç tərpənir. 3-cü, 4-cü, 5-ci maşın hərəsində 1 saniyə, 1 saniyə, 1 saniyə gəlir. Vəssalam, oldu tıxac. O arada gəldik, çatdıq Nargiləyə. Nargilə də ki, çox vaxt, əsas da axşamlar. Yəni belə olur, basa-bas olur. Amma bir dənə babat günəş var, ləzzət edir adama. Biraz belimə zadıma da vurur, qızdırıb belim. Dostlar, əgər siz motoya başlamaq istəyirsinizsə və ya başlamışsınızsa və ya başlamaq fikirləşirsinizsə, bir dənə like qoyun, bir dənə komentdə yazın ki, mən də başlamaq istəyirəm və yaxud başladım. Nə sualınız da olsa, video çəkilişlə bağlı, geyimlə bağlı, təmirlə bağlı, ehtiyat hissəsinə bağlı, yəni, köməkli göstərə bilərəm, nə mənada? Yəni, məsləhət verə bilərəm ki, filan yerdə filan şey alıram və yaxud filan yerdə filan şey tapmaq olar. Mənə də necə kömək eləyiblər, mən də elə istəyirəm kömək eləyim ki, biz moto sürənləri bir-birimizə dəstək olmalıyıq. Bir-birimizə kömək, yardımcı olmalıyıq. Yəni, baxırsan yolda moto gəlir üzbəyüz. Bir moto və ikinci moto. Bir-birinə salam verirlər, ya siqnal verirlər, ya əl qaldırırlar. Yəni, yaxşı bir şeydir bu. Və yaxud yolda baxırsan qalır, benzini qutarır və yaxud da bir, nə bilim, təkəri partlayır və ya nəsə xarab olur. Ən azından başı çıxmasa da ki, təmirə. Ən azından saxlayır, bir çıxış yolu göstərir və yaxud nəsə də bir diqqət edir, bəlkə nəsə də indi olub da elə bir şey, bəlkə nəsə əlindən gələr, kömək edirlər. Yaxşı bir şeydir o. Bir dəfə də elə olmuşdu ki, bir Əhmətli Zapravkasının yanında, Zapravka nə bilir, 1 kilometr qalmış, xundaydı, xanım idi, içində də 2 dənə uşaqla. Əl elədi mənə, mən də başa düşmədim birisi, sonra qayıtdım. Nə olub xanım, əqəs benzinin qutarı, benzin ala bilərsən, dedim, bu tulka zadı nəsə var, dedi, yox. Demə onda çıxartdı 50 manat verdi ki, bəs oradan bu tulka da al, benzin də al. Götürdüm 95 litr, 5 litr aldım 95, gətirib verdim,
Qızlar şimdi qayıtardım. Xanım çıxardı mənə 20 manat pul verir. Deyirəm, yox xanım, lazım deyil, çox sağ ol. Lazım deyil, təmənasız kömək eləyir. Və sevinirdi xanım. Yəni, birinci kömək eləməliyik insanıq da, insan insanlara kömək eləməlidir. İkincisi də ki, görürsən xanımdır, uşaqla yalıq, indi fikir verməyib də benzin tutar və yaxud da nəysə, o məsələləri qoyuram bir qırara. Belə bir şeylər çox yaxşıdır. Yəni, belə bir mədəniyyət yolda nə qədər çox olsa, o qədər də çox bir insanlar sevinc yaşayar. Yoxsa ki, aqressiya. Əksəriyyəti baxsan, pirilərdir. Çox aqressiya, agresivdirlər, pirilər. Nə bu, priuslar. Yenə də deyirəm, təbii ki, demək olmaz ki, elə hamısı, elə kimi gördün hamısı, xeyr. Piri olub ki, dənizdə misal üçün görüb ki, matislid batıb, düz deyə matislidə nə var çıxarmıq, dağıtırsan çıxır. Ən azı yaxınlaşıb ki, qaqaş kömək lazımdır. Ən azı deyib də bunu, ona görə, piri sürücüsü olub o da, prius sürücüsü. Eləsi də var ki, nə bilim, yenə də deyirəm, söhbət təkcə bu maşın sürücülərdən gedmir, avtobus sürücülərdən, taksi sürücülərdən, ümumiyyətcə sürücülərdən fərq eləmir, hər hansı bir nəqliyyat vasitəsi idarə edənə sürücü deyilir. Hər hansı bir nəqliyyat vasitəsini idarə edənə sürücü deyilir. Hə dostlar, o arada videonu tamamlayıram. Videonu bəyəndirsə, like edin, abunə olun, komentlərinizdən əskik etməyin. Yazın, doldurun, amma etik qaydalarına xahiş olunur, riayət edin. Bax, burada nə qədər ağacı var idi, zeytun ağacları. Bilmirəm, kəsiblər yoxsa neyiniblər bunları. Yox, elə bir ki, kəsibdir. Amma dəhşət azalıb burada ağacılar. Kəsiblər, yəqin, hə, deyə təzələr üstən kəsiblər. Hə, deyə təzələr suarımıza duyar. Deyə, baxın, buraların nə qəşən düzəldir. Təzə də ağa dəkiblər. Birinci fikirləşdiyim ki, buranı kəsib konkretə doğrayıblar. Yox, hə, sən demə təzə ağacıza dəkiblər. Hə, heç nə, bu qəşən, hasar zadda qırırlar. Heç nə, düzəldirlər. Oldu dostlar, hamınıza uğurlar, uğurlu iş günü. Hamı sağlam, salamat olasınız, xoşbəxt olasınız. Uğurlar, sağ olun.